Azərbaycan məktəblərindən birində şagirdlərə İranın ali dini lideri Xamneyə həsr olunan mahnı oxudulması görüntüləri araşdırılır. Yeniavaz.com xəbər verir ki, bu barədə reporta Mərkəzi Aran Regional Təhsil İdarəsində məlumat verilib. Bildirilib ki, nəticə barədə əlavə məlumat veriləcək. Qeyd edək ki, görüntülərin Yevlax rayonundakı məktəblərin birində çəkildiyi güman olunur. Videoda müəllim şagirdlərlə birlikdə Xamneyə həsr olunmuş Salam Fərman Dehmansını ifa edir. Görüntülər sosial şəbəkələrdə etiraza səbəb olub.